Akşamınız hayır olsun. Aziz dostlar. Mənim ailəmi şəxsən tanıyanlar və yaxud virtual olaraq tanıyanlar. Heç istəməzdim ki bu bayram ərəfəsində hansısa bir negatif tonlarla efirə çıxın, müraciət edeyim, amma buna məcbur olduq harbası. Anastan da bildirdiğim kimi məsələ artıq 11-ci ildir keçib üstündən. 2010-cu ilin sentyabrın 15-də qətlə yetirilən anam Babayeva Nəcmə Qayıtmaz qızının qətlinə bağlı, daha doğrusu onun istintaqla bağlı məsələlərdir. Bizi çox narahat edən məsələlərdir. Və mən ilk əvvəl xahiş edərdim ki, bu canlı yayını, xüsusilə də mətbuat nümayəndələri ki var, bunu izləyirlər və yaxud bundan sonra izləyəcəklər, bu canlı yayımı paylaşsınlar. Çünki mən bir neçə dəfə belə müraciətlər eləmişəm. Bizim ailə olaraq istər mən, istər ailə üzvlərinin müraciətlər edib. Əslinə qalanda normal hal hesab eləmirəm. Çünki cinayət işi və onun istintaqı geniş kütlələr üçün belə deyək, istintaq sirri ola bilər içərisində, istintaq materialları ola bilər içərisində və s. və ilaxır. Bu normal olmamalıdır. Dövlətin orqanları hər öz işini layiqincə görsə, bütün bunlara ehtiyac olmaz. Lakin acı təcrübəmiz onu göstərir ki, son 10 ildə biz son olaraq mütləq ya mətbuata çıxmalıyıq, ya belə sosial şəbəkələr vasitəsilə müraciətlər eləməliyik. Bu da hansısa bir dərəcədə effekt verir. Konkret olaraq mən buradan ilk əvvəl ölkə prezidenti Cənab İlham Əliyevə müraciət edirəm. Çünki artıq belə deyək, ölkədə nə baş verirsə, bütün sahələr üzrə çarəsiz durumda qalan vətəndaşlar mütləq qaydada ölkə prezidentinə müraciət edirlər. Çünki son olaraq ədaləti, haqqı sırf ölkənin birinci şəxsi tərəfindən göstəriləcək iradə nəticəsində həyata keçməsini gözləyirlər. Və əlbəttə ki, bilavasitə bu məsələlərlə məşğul olan, istintaqla məşğul olan orqanın başçısı, rəhbəri, hörmətli baş prokuror Kamran Əliyevə müraciət edirəm. Məsələ burasındadır ki, biz 10 il bu istintaqın obyektiv aparılması və anamın qatillərinin və sifarişçilərinin və yaxud qatilinin sifarişçisinin üzə çıxarılaraq məsuliyyətə cəlb olunması üçün respublikada döymədiyimiz qapı, müraciət eləmədiyimiz bir instansiya qalmayıb. Yəni, bütün vasitələrdən istifadə edərək biz bu ailə olaraq bunun üçün çalışmışıq və bir neçə cəbhədə vuruşmuşuq. Həm anamın öldürülmə səbəblərinin ən başlıcası olan onun sahibi olduğu Xaçmaz bazarının qətildən sonra da əlimizdən almaq istəyənlərə qarşı ki, həmin qüvvələr idi, vuruşmuşuq. Həm də bu qətlin obyektiv araşdırılması və cinayətkarların məsuliyyətə cəlb olunması üçün çalışmışıq. Amma o məşhur bir söz var, kişi fayda, farslar demişkən. Heç bir nəticə yoxdur və olmayıb və bu müraciətlərimizdən əksərən belə deyək, bizim özümüzə qarşı çevirməyə cəhdlər olub və buna nail də olublar. Mən bunu baş prokurorun köhnə rəhbərliyi dövründə biz 19-cu ilin yanvar ayına qədər 2010-cu ildən
10-cu ilin sentyabrından 2019-cu ilin yanvar ayına qədər eyni idarəyə gedib gəlmişik. Ağır cinayətlərə işlər, ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsi, baş prokurorluq. Və eyni müstəntiq olub Vüqar Nəsibov. Qısası onu demək istəyirəm ki, Vüqar Nəsibova rəhbərlik tərəfindən inzibati və siyasi rəhbərlik tərəfindən belə deyək, icazə verildiyi qədər o istintaq aparıb və belə deyək, bizim uğurumuz olub ki, bu istintaqın gedişində bizim ailəni tam olaraq şərriyə bilməyiblər. Yəni plan bu idi ki, Nəcmə Babayevanın qatillərini ailədən, ailənin üzərinə yıxsınlar və ailədən konkret olaraq Günnarəni və qardaşımı Cavidi həbs eləsinlər. Biz bunlar buna nail olmadılar. Və biz bu 9 ili çox əziyyət çəkdik, çox məhrumiyyətlər gördük. Və keçən illəri may ayının birində baş prokurorluqda ölkə rəhbərinin sərəncamı ilə dəyişikliyi oldu və yeni baş prokuror təyin olundu. Mən burada açıqlamıram. Yəni, bizim artıq kifayət qədər məlumatımız var idi ki, bu illər ərzində bu cinayət işinin obyektiv araşdırılmasına maneçilik törədənlərin sırasında həm də baş prokurorluqda rəhbər vəzifədə olan şəxslər var idi. Konkret bunu öz belə deyək, fəaliyyətimizdə bunu hiss eləmişdik, görmüşdük. Lakin yeni baş prokuror təyin olundan sonra təbii ki, mətbuatda gedən yazılar, o Kamran Əlivin müsbət xarakterizə olunan yazılar onun haqqında çox böyük ümidlər bizdə yarandı ki, nəhayət ki, bu qətlin səbəbkarları, baiskarları, sifarişçiləri hamısı üzə çıxarılıb məsuliyyətə cəlb olunacaq. Düzdür, keçən illəri hələ ki bu ağır ildə davam edir bu pandemiyayla bağlı. Biz ona görə də səbirlə oturub gözlədik. Halbuki yəqin çoxlarına məlumdur. Yəni 2019-cu ilin mart ayından biz bu məsələni artıq səbrimiz o qədər tükəndi ki, hətta köhnə baş prokurorun dövründə artıq bunu ictimailəşdirməyə qərar verdik və yerli Xaçmazda yaşayan jurnalist, araşdırmaçı Cəmil Məmmədli sağ olsun bu təhlükəli işi, mən deyim, təhlükəli işi çiyninə götürdü və qorxmadan cəsarətli olaraq bu işin üstünə getdi. Və ondan sonra həmin jurnalistlə çox böyük təzyiqlər başladı. Onun üçün cinayətçi qaldırdılar, adını qoydular, güya nə bilim, böhtan atıb filan. Nəysə, o məsələ də sonra gördülər, bir şey alınmır. Yəni, bu bizə görə, bu cinayət işinə görə həmin o jurnalisti də, Cəmil Məmmədlini də çox sıxışdırdılar, çox onun üstünə getdilər. Və yekun olaraq 2019-cu ilin avqust ayında və bir də bir çağırdılar, güya işi yenilədilər. Nəysə, gördü ki, bu sadəcə olaraq bu yenilənmə deyil, statistik bir məsələdir. Yəni iş yenilənib, yeni heç bir şey də olmadı. Və payız aylarında, səhv edəmirəmsə, oktyabr ayında, yəni noyabr ayında deməli, yeni bir müstəntiq təyin edilər, işi alıb verdilər Vüqar Nəsibovdan. Yeni bir müstəntiqə Mehdi Nəcəfov adında, o vaxt köhnə, ağır cinayətlərə də istintaq idarəsinin müstəntiq idi. Adam rəsmən gəldi, deməli, burada, orada da qəbul edib Günnarə xanımı, bacımın burada gəlib. Və apardığı işlərdən də məlum oldu ki, adam rəsmən bizi hədəliyirdi. Yəni, çox danışsaz, yeni ailənin üzərinə gələcək. Yəni, 10 ildir bu insanlar bu ailədən başqa heç bir istiqamətə getməyiblər. Daha sonra onlar da, belə deyək, o məsələlər də bitdi və yeni baş prokuror təyin olundan sonra biz dediyim kimi ümidlərimiz artdı ki, yeni nələrsə olacaq, nələrsə deyəndə konkret olaraq, yəni uzun bir müddət keçib üstündən və səbirlə gözləməyə başladıq.
Ve bu ilin keçen ilin payızında bize məlum oldu ki iş yeniden yenilenip yeni bir iş yenilenip ve yeni bir müstəntiq təyin olunub ora. Familiyasını bilmirəm, Zöhrab müəllim ve oturup gözləyirik ki her halda yeni nələrsə olacaq. Mənim indi bax bu bugünkü müraciətimin əsas səbəbi nədir? Deməli bu 11 ilin içərisində Xaçmazda kiçikdən böyüyə ortalama deyirəm mən. Kimdən gedib soruşsalar ki, təbii ki bu məsələlər bu məsələlərdən xəbərdar olan adamlara. Bəs belə bir adam var idi, ona o vaxtı qətlə yetirdilər. Belə kiçik bir sorğu keçirilsə. İnsanlar hətta qorxa-qorxa da istiqaməti göstərəcəklər. Deyəcəklər ki, filan kəslərlə vuruşurdu və sonra öldürüldü. Baxın, bir evdə bir hadisə olur və yaxud bir yerdə bir hadisə olanda mütləq şəkildə o adamın daha sonra istintaqında o adamın düşmən olduğu, o adamın tutaq kimlərsə hədəliyi və s. və ilaxır bu məsələlər araşdırılır. Qardaş, biz 11 ildir bunlara deyirik ki, mənim anamın Şəmsəddin Xanbabayevdən və onun ətrafındakı 15 il rayonu talamış insanlardan başqa heç bir düşməni olmayıb. Hər şəxsi kimlərləsə mübahisə filan filan hamısını araşdırın. Araşdırın, 11 ildə araşdırıb qurtarmadınız. Və sizin hansı ən ağla gəlməz versiyaları bu insanlar araşdırdılar bu. Ən ağla gəlməz. Haradakı məsələ gəlirdi tutaq ki, yerli hakimiyyət orqanlarının üzərinə həmən keçirdilər. Bütün bunlar köhnə dövrdə olub. Amma bu yeni istintaq yenilənəndən sonra yenə deyirəm, biz ümidləndik ki, artıq toxunulmaz cənab prezidentin də dediyi kimi hər kəs, heç kim toxunulmaz adam yoxdur. Bu onlardan ümidlənmişik. Heç kim toxunulmaz adam yoxdur. Mən burada üzr istəyirəm, cavab verə bilmirəm. Allah sizdən razı olsun, baxanlar hamısı yazarlar, rəhmət eləsin. Allah sizin də ölənlərinizə rəhmət eləsin, çox sağ olun. Deməli, bu günləri gəlib məsələ nə yerə çatıb, bu qədər ümidlərin içərisində ki, səbirlə oturub gözləyirdik. Dünənləri bacım Həbibova Günlərə öz şəxsi təşəbbüsünə artıq səhv eləmirəmsə ikinci dəfə müstəntiqlə Bakıda bu baş istintaq idarəsində onun yanına gedib görüşməyə və açığın deyim, yəni nəyə görə, səbəb olaraq, bilirsiniz ki, 2-3 gün bundan qabaq 19 illik bir cinayətin üstü açıldı. Rövşən Əkbərov, general leytinant istintaqa cəlb olunub ki, 19 il bundan qabaq qətildə ittiham olunur. Bunu da deyim, yəni biz öz işimizlə gedib gələndə o həmin idarəyə bu işin bütün detallarını bilirdik. Yəni necə, o qadında görürdü orada, onun ağlaşmağında, o filanında. Biz də baxırdıq ona deyirdik ki, yəni, biz də təxminən belə bir şeydir də yəni. Bu da basa bilmir o adama, çünki vəsvəlidir. Bizdə də təxminən elə şeydir, mənim anamın qatilləri qətlini təşkil edirlər, böyük vəsvəli şəxslərdir və onları, həmin vəsvəli şəxsləri də qoruyanlardır. Görəsən, bizim halımız nə olacaq? Və bu iş açıldı. Açıldı deyəndə, yəni bu istintaqa cəlb olunur. Və bundan, belə deyək, ümidlənən bacının dünənləri gəlib, müstəntiqlə görüşüb, ondan söhbət aparıb ki, bəs nə yerdədir məsələ belə filan. Söhbətin gedişatında, təbii ki, indi məlumat olanlar bilir ki, elə idarələrə gələndə vətəndaşların telefonunu alırlar. Yəni, məsələn, telefonlar olur çöldə, hansı, ya polis otağında, ya aşağıda, belə deyil, buraxılış yerində. Və burada da Günarənin telefonunu alıblar, polisdə qalıb və söhbət əsnasında müstəntiq Günarəyə deyib ki, telefonunuzun parolunu verin də, biz baxa orada nə var. Bunu mənə Günarə deyəndə daha sonra dedim, niyə verdin axı sən parolunu? Deyir ki, verməsəydim şübhələnərdilər. Bütün cəhənnəmə şübhələnsin, mən üzr istəyirəm. Ki 11 ildə elə şübhələnmirlər bunlar.
Bu kadar şüphelliler kalıp qırağda bizden şüphelenmirlər. Vermə. Neyse. Qıza belə deyək, psixoloji gərginliyindən mən hesab edirəm ki, istifadə edib. Onun parolini götürüblər. Bu dahası var. Sonra çıxıb bayra bir işini bəhanəsinə və bir 15 dəqiqədən sonra qayıdıb gəlib. Sonra da sağollaşıblar və oradan çıxanda mənə zəng elədi ki, mənim telefonumun 90 neçə faiz deməli enerji tutumu var idi, batareyası, zaryatkası var idi. İndi cəmi 15% telefonum da çox isti vəziyyətdədir, çox istidir. Dedim, sənə telefonla yəqin nəsə ediblər. Sən, mənə xəbərim yoxdur, mənə sonradan dedi. Dedi, mən parol vermişəm bir lan. Mən də biraz indi hissləndim, dedim, niyə vermişsən ki o parol, o sənin şəxsi telefonundur. Və evə gələndə də məlum olur ki, hələ bunu telefonla TrackView adında bir izləmə proqramı yüklənilib. Yəni, bu adamlar necə fikirləşirlər? Yəni, bu boyda idarə, bu boyda nə hansı ağılla bunu elirlər? Mən üzr istəyirəm. Necə yəni, sən proqramı götür, yüklə, izləmə proqramı. Orada girib, mən baxdım proqramın təsvirinə. Bütün IP kameraları, yəni navigasiyanı filan hamısını işlədə biləcək bir proqramdır. Yəni o proqramı yükləyiblər ki, bilmirəm, məqsəd, bax burada mənim elə deyək də, efirə çıxmağımda da əsas məqsəd budur ki, bunlar hüquqi cəhətdən əslində həll olunmalı məsələlərdir. Yəni, doğrudan da müstəntiq günlərədən yenə şübhəli kimi, belə deyil, absurd olsa belə, yəni onun hüquq haqqıdır. Yəni onu şübhələnə bilər ki, yox, mən hələ də məsəl üçün fikirləşirəm ki, belə ola bilər, filan ola bilər. Və məhkəmə qərarına bu telefon alınıb, kodu da alınar, telefon da alınar, iki dənə baxılar. Bunlar hamısı mümkün olan, hüquqi yoldan mümkün olan şeylərdir. Niyə belə edirlər ki? Nə məqsədlə onu heç bir aktlaşdırmadan. İndi biz onu sübut da elə bilmirik şurasında. Yəni, deyəcək ki, mən eləməmişim. Aktlaşdırmadan, heç bir hüquqi prosedura riayət eləmədən, bu telefonu götürürlər, oraya izləmə proqramı yazırlar. Ya siz, belə deyək, 11 ildə bunu öyrənmişsiniz. 11 il. Ondan da bax ki, bu Mehdi Nəcəfov. Siz təsəvvür edin. Birin qoyub, birin danışmaq olmasın. 2019-cu ilin, bugün sabah 2 il olacaq. Köynə baş prokuror Zakir Qaralovun qəbuluna böyük müsibətlərdən sonra, düşəndən sonra, 2019-un iyulun 26-sında, tarix çox dəqiq yadımda da ordu günü. Çox böyük məhrumiyyətlər, çox böyük, bilirsiniz, elə bir təziklər var idi ki, baş prokurorla görüşmək olmaz. Yəni, bircə dəfə baş prokurorla görüşmüşük 2011-ci ildə və 2019-cu ildə bunu da baş prokurorunla görüşməyə məhdudiyyətlər qoyan, bunun üçün var qüvvəsindən çalışan, indi hal-hazırda Qusarın prokuroru Elxan Abdurrahmanlıdır, əvvəl Xaçmazın prokuroruydur. Bu adam Şəmsəddin Qanbabayevin Fatodur, Fatotur komandasına işləyən adam olur. O baş prokurorluğunun işçisi olmuyor ki. Yəni, bizim ailənin başına nə oyunlar gətirib, təxribatçılar göndər filan, mən bu məsələlə indi danışmaq istəmirəm. Amma əl bə əl onun Günay Məmmədov elə səhv eləmirəm sizə, indi yadımdan çıxır. Baş prokurorun köməkçisi var idi Günay xanım. İndi baxın, mən sizə deyirəm. Bizdə olan məlumatla anamın qatili və yaxud qətlini təşkil edən, onu bura Azərbaycana gətirən məmur, dövlət məmuru, onu buradan çıxardan dövlət məmuru, əlbəli yazıb o məlumatları vermişdir. Köynə baş prokurorun dövründə onun köməkçisinə. Və payız aylarında bura gələn həmin o Mehdi Nəcəfov deyir ki, mən hələ ora gəlib çıxmamışam. Siz təsəvvür edirsiniz bu nə deməkdir? Yəni, mən başa düşürəm, istintaqın geçişində, yəni yeni məlumata birinci baxılır, yoxsa ki, 10 il bundan qalaq ki, məlumata. Yəni, o qədər absurd işlər var ki. Baş prokurorluğun istintaq idarəsini, deyirəm, baş istintaq idarəsini, telefon belə alıb yoxlayırsa, ora, bu cinayət işinin sübutlarını itirən, saxta sübutların toplanlara, ailəni şərləməyə çalışan, şantaj eləyən, sizin keçmiş əməkdaşınız indi Ədliyyə Akademiyasında
tələbələrə belə deyək, hüquqdan, dırnaq arası, qanundan dəstəyən Rasim Məlikovun telefonunu belə yoxlaya bilərsiniz. Mətbuata çıxılıb, yazılıb, dəfələrlə, yüzlərlə müraciət olunub, sirkulyar olaraq göndərirsiniz cavab. Orada nə qədər yazılıb ki, bu adam qanlı əl izlərini cinayət yerindən götürmür və izahat verir ki, əhəmiyyətsiz hesab elədin. Təsəvvür edirsiniz bu nə deməkdir? Cinayət yerindən izi götürmür və deyil, oradan əhəmiyyət qatilə məxsus, potensial qatilə məxsus əl izləri. Bilirsiniz niyə götürmürdü? O günlərin əl izi deyildi ona görə. Bunlara günlərə lazım idi. Ayaq izləri var idi həyətdə. Yazıblar hamısı yazılıb, 100 dəfələrlə yazılıb. 100 dəfələrlə. Ona bir dənə söz deyə bildiniz? Nə oldu? Baş prokuror onu, o da nə vaxt oldu? Deyim sizə. 2011-ci ilin sentyabrın 23-də cənab prezident İlham Əliyev Xaçmaza gələndə Gülnarə belə deyir, kəlmə şahadətin deyib 5-ci mərtəbənin damına çıxdı, oradan prezidenti müraciət elədi. Həyatını təhlükəyə ataraq, o ölümdən döndü. Ki, bizim ailəni məhv edirlər, anamın qatillərini tapmağa kömək edin. Nə oldu? Heç nə. Pensiyaya göndərilər, təqaidə göndərilər Rasim Məlikov. Oradan da biraz keçdi, gəldi Ədliyyə Nazirinin Regional İdarəsinin rəisi. İndi də təqaidə çıxıb, oradan da pensiyaya çıxıb, gedir dərsin deyil. Ona bir şey elə bildiyiz? Yoxsa bizim sürücünü döyüb qulağın patlatan hal-hazırda Kürdəmir rayon polis idarəsinin rəisi var Arzu Rızayev. Onun telefonunu açıb elə baxa bilərsiniz. Sual olunur, bəlkə doğrudan da ailə üzvündən biri öldürmüşdü, günləri öldürmüşdü. Yaxşı, niyə orada belə deyək, istintaqın gedişatını tamamilə bir ayrı yerə yönətmək üçün döyürdüz Oktay'ı bizim o sürücünü qulağın kar elədiniz? Həmin o Arzu Rızayev, indi polis rəisidir. Onun telefonunu, onun nə qədər yazmışıq vəsadət qalıb, istintaqa cəlb edə onları. Ən azından şahid kimi dindir. Elə olunur mu bu? Yox. Meyit hələ ortada ola ola, ay zöyrəb məlim, meyit ortada ola ola, burada bir sizin əməkdaş var idi, indi nəsə ölüb gedib, Allah yanındakilərini rəhmətləsin, eləmədiyi mərdimazarlığı yox idi, Sultan Məhəmməd. Meyit ortada ola, cəmatın içərisində məndən bazarın əmlak şəhadətnaməsini alıb orada cəmata göstərir ki, baxın, burada Cavidin adı yoxdur, Cavid öldürüb anasını. O əməkdaş barədə nə oldu? Tədbir görüldü, göndərdiniz Tovuza ittihamçı prokuror, oradan da gəldi Quşara ittihamçı prokuror. Oradan da daha Əzrail apardı. Yəni, bu istintaqı mən hələ bu, belə deyil, cinayəti eləyən, gətirdən, nə bilim, killer filan bu məsələlər istintaq sildi, mən onu burada deyə bilmərəm. Bunları yazıb vermişik. Yazıb vermişik. Hələ bunları qoyuram qırağa. İstintaqın özünün saxta sübutları toplayan, istintaqı səhv aparan, belə deyək, cinayət hərəkətsizliyi elən dövlət məmurları haqqında bu tədbirləri görmüşsünüz. Bugünləri istintaqa cəlb olunan keçmiş o Mədəniyyət Nazirinin Regional İdarəsinin rəisi var, Nazim Ağayev. Onun telefonunu elə yoxlaya bilərdiniz. Köhnə birinci mavim var, Akif Mərdanov. Onun telefonunu yoxlaya bilərdiniz. Hə, bilirsiniz niyə? Bunu mən sadəcə bir məqsəd burada güdürəm. Bir məqsəd. Bunun rəsmi şəkildə alınmamasının bircə məqsədi var. Nəsə tapaq. Mən, belə deyək, birincisi mənim bacımın 55 yaşı var. Sərbəst adamdır. Yəni, mən hesab edirəm ki, hər bir kəsin şəxsi həyatı var. Amma mən deyirəm ki, əgər siz bu 11 il ərzində o telefondan, belə deyək, heç nə tapmamışsınızsa, yenə də tapmayacaqsınız. Boşuna, ya açıq-açıqına deyin ki, bu işi açmırıq. Çünki o qüvvələr hələ də çox güclüdürlər. Prezident Sərəncamından, rayon icra başçısından, azad olunan başçısından Şəmsəddin Xanbabayev bugün oturub yapın sədridir, oturub obyektlərini işlətir. Qarğanı qayadan bıraxdılar. Nə olsun?
Mən ayrı heç bir şey fikirləşə bilmirəm, bilirsinizmi? Siz ifadə ala bilmirsiniz. Məni də dəvət eləmişlər, getmədim. Mən nə deyəcəm? Mən 11 ildə eyni şeyi necə mən biz tutuquşuyuq. Eyni şeyi deyirik. Nə qədər olar? İndi mən şoka düşmüşük ki biz. Yəni biz 11 ildən sonra baş prokurorun yeni rəhbərliyi var. Yəni bu qədər cinayətlər indi açılır və yenə deyirəm o Rövşən Əkbərov məsələsindən haradasa ilhamlanmışıq, haradasa ümidlənmişik ki, ya, bu örtbasır olmuş işlər də indi bunlar. Biri də bizimkidir, qoy bunu da açsınlar. Bu da bizim səbrimizə. Mənə, bizim ailəyə bu illər ərzində nə təkliflər gəlib bilirsinizmi? Dövləti başının üzərindən bayraq asan dövlət məmurları. Biz nə dövlətimizə, nə xalqımıza, nə ölkə rəhbərinə arxa çevirməmişik. Onlara xəyanət eləyənlər, onların şəklini başının üzərindən asıb, bu milləti talan eləyənlərdir, bu milləti, bu xalqı bədbəxt günə qoyanlardır. Yaxşı, indi mən neyim? Buna anamın kitabını hansına görə ki, Şəmsəddin Xanbabayev 250 min təzminat iddiasının Xaçmaz rayon məhkəməsinə vermişdi ki, güya onu təhqir edib, olmayan şərəfini. Hə? Mən deyim ki, bəli, bax, bu insanlar, bu insan, bu şeirlərin müəllifi, bu tənqidlərin bu müəllifi öldürülüb və qatil tapılmır. İndi kim nə fikirləşsin? Mən həqiqətin tərəfdarıyam. Həqiqət o qədər çılpaq vəziyyətdədir ki, bu dəqiqə. Gəlin Xaçmazdan soruşun da. O qədər vəziyyət, həqiqət o qədər belə çılpaqlıqla üzdədir ki, yalan danışmaya ehtiyac yoxdur. Nə danışsaz yalan olacaq? Ayrı hansı bir versiyanın üzərinə gəlsin? O yalandır. Nə cinayətin o həmin araşdırdığınız istiqamətdə, şübhələndiyiniz istiqamətdə. Bilirsiniz, o istiqamətdə heç bir şey nail ola bilmirsiniz. Ona görə gör nə vəziyyətə düşmüşsünüz, siz götürüb, uşaq oyuncağı kimi götürüb o telefona proqram yazmışsınız. Ayıb deyil. Belə deyil. Birincisi, o qadın feladır. Orada, onun xəbəri olmadan ki, sizin nə ixtiyarınız var ki? Qoy ona yazdırardınız ki, və məhkəmə qərarı olmalıdır, akt olmalıdır. Ki, bana sənə telefonunu götürürük, sənin gözümün qabağı. Mən nə bilim sən orada neyinecəksən? Nə lazımdır sizə? Bu qədər məlumatı hardan bilirik? Mən sizə deyirəm də, hardan bilirik? Cəmaatdan. Hə. Rayon deyə bura. Mən New York'da yaşamıram. Mən Moskvada yaşamıram. Balaca bir rayondur. Mən burada doğulmuşam. Evinə kiçiyəm. Mənim böyümün 55 yaşı var. Anam 23 il müəllimi olub. Yəni biz burada doğulmuşuq, burada böyümüşük. Burada, yəni hamı tanıyır da. Hamı bilir ki Nazım ağaya fermasını 1 milyona satır. Yəni bunu, yəni belə deyək də. Bunu nəyini gizlədirsiniz ki? Ham bilir ki, 15 ildə bu obyekt bunundur, bu obyekt bunundur, bunu Şəmsəddin belə satdı, bunu belirlədi filan. İkincisi də o bizim belə deyil, bildiyimiz şeydir. Çünki biz görmüşük ki, ölkənin hüquq mühafizə orqanları bu illər ərzində uşaq oyuncağı oynayıb səndimə. Lazım olanı dalınca getməyiblər, lazım olmayan dalınca. Biz də məcbur olmuşuq ki, özümüz faal. O da çox uzun illər inanandan sonra ki, inanmışıq, sonra görmüşük ki, o belədir. Amma görün nə vəziyyətə çatıb ki, hələ bu 2014-cü ildə bir dəfə bu günnaləni belə deyək, Daxili İşlər Nazirindən oğurlayıb aparmışdılar təzdiq eləmək üçün Səbahi rayon məhkəməsinə, orada həbs eləmək istəyirdilər. Saxta ittihamla, güya polisə müqavimət göstərib. Günnalə polisə müqavimət göstərib. Nə hoqqalardan çıxmadı ki, o nələr eləmədilər ki? Yəni, bunların hamısını danışmış axı. Bunların hamısını yazmış axı. İşi açmaq istəyirsiniz, istəmirsiniz. Sizə rəhbərlik tapşırığı verib. Mən bilirəm. Çünki baş prokurora da dəfələrlə biz hələ bu pandemiya dövründə. Yəni, nəzərə alırıq da bunu. İndi yaxşı ölkədə vəziyyət çətindir. Müharibə oldu, şəhidlərimiz oldu, Allah hamısını rəhmət eləsin. Ondan dövr qabaq, iyulda Tovuz hadisələri oldu. Bunların hamısını sakit oturub gözlülük səbrinə.
Budur nəticəsi. Yəni, bilirsiniz, mən ümitsiz deyiləm. Amma sizə bir söz deyim. Hə, telefon açmaq istəyirsinizsə, telefona baxmaq istəyirsinizsə, elə belə bir söz deyirəm. Bir var, cəmaatda kimdənsə oradan buradan belə məlumat, ehtiyac yoxdur. Açıq-açıqına deyirəm. Bu işi 2019-cu ilin martından araşdıran o dediyim jurnalist var, Cəmil Məmmədli. Buradakı şimaldakı məmurların o məmur hamısının yox da o korrupsiyonerlərin, nə bilim, xalqın malını oğurlayanların, qalstuklu oğurların, qənimi. Çağırın onu, alın telefonun əlindən. Baxın görün bu qətl işlə bağlı ona, çünki o yazırdı, araşdırırdı. Biz bir dənə baxın görün ona kimlər zəng eləyib, kimlər nə maraqlanıb. Kimlər narahat olur? Hamısı ondadır. Açın, baxın. Amma mən sizə bir söz deyim. Bax, indi burada baxanların arasında nə qədər xaçmazlı var. Mən belə baxıram ki, bu hörüncək toru o qədər sıxdı ki, xaçmazdakı hörüncək toru. Bura son 15 ildə rayona gələnlər də var və yerli özünə kişi deyib, kişilikdə pay olmayanlar da var. Bunlar. O qədər bir toru, hörümcək torunu belə toxuyublar, sıx toxuyublar ki. Mən görürəm bunu belə deyil, hələ ki dağıtmaq mümkün deyil. Çünki ölkədə son dönəmlərdə baş verən ölkə miqyası dəyişikliklərdən biz ümidlənirik ki, hə, bax, bunun axsaqqalı dırnaqarası o idi, o getdi, bunun axsaqqalı bu idi, bu getdi. Yəni, ümid yaranır ki, hə, artıq bunları müdafiə edən, bu da bu. Baxın, mən yenə deyirəm, mən ümitsiz və çarəsizəm, mən inanclı adamım. Mən belə də qisasımı alacam. Yəni, o qan yerdə qalan deyil. Amma əgər baş prokurorluq da vaxtı ilə keçmiş daxili işlər naziri Ramin Usubovun, cənab Ramin Usubovun dediyi kimi bir fikir demək istəyirsə, deyim ona demişdi. O gün qəbulda Günnarəy demişdi ki, bu qətli eləyənlərin Allah tifağını da alsın. Allah bəlalarını versin. Ölkənin daxil işlər naziri qardaş eləyir. Təsəvvür edirsiniz. Günnarəy da ona deyib ki, cənab nazir, mən məscidə gəlməmişəm. Mən ölkənin daxil işlər nazirinin qəbulunda və tələb eləyirəm vətəndaş kimi. A, bunlar deyir ki, hadisə evin içi, nə bilin, belə-belə. Ay, bəsi də. Ay, ev Günnarəy anasını öldürüb, 2011-ci ildə dama çıxıb, bütün dünyanın gözü qabağında prezidentə müraciət edir. Hə? Xədəməxanın xüsusi mühafizə xidmətinin gözündən necə, o möcüzəli bir şəkildə. Ya, çıxıb dama, oradan mı, onun üstündə nə qədər işlərini adam çıxartdılar. Yəni, həyatını təhlükəyə atıb, tələb edir ki, anamın qatilərini tapın. Dəliyik biz. Özümüz, anamızı qətli özümüz eləmiş isə, 10 ildir, 11 ildir, bu qədər gedirik, gəlirik, nə? Bazar da bizdədir, əlimizdən də ala bilmədilər ki. Vuruşluq saxladıq, bugünəcə də məhkəmələr gedir. A, tələb qoyuruq ki, misal üçün, əy, o qədər bu illər ərzində şey var ki, məsələlər var ki, saymaqla qutarmır. Ən sonunu deyim, 2019-cu ilin, oktyabr-noyabr aylarında bu xaçmazlı bir skandalın bir məsələ oldu bu bizim bazarla bağlı. 2017-dən bizimlə intriqada olan Elxan Abdurrahmanlının yönətdiyi, öyrətdiyi, arxa durduğu bir böhtancı var idi, Qurban Sadıqov. Onu gətirdilər, qarşı tərəflə bizdə o mülkü mübahisədə olan məsələyə rəhbər qoydular, təsəvvürlüsüz tumsatan idi. Ona direktor qoydular. Yığdı bütün mətbuatı ora, o mətbuat vasitəsilə elan elədi ki, Nəcmə Babayevanı qızı Günnarəy öldürüb, qardaşları Fuadla Cavid. Məhkəmə getdi, bu il 2021-ci ilin fevral ayının 2-sində Ali Məhkəmənin qərarına adam 1 il 6 ay böhtançı kimi
məsuliyyətə cəlb olundu. Yəni biz ona nail olduq. İndi bu qaldı bu məsələ. O bizə böhtan atmışdı. İndi biz vəsadət qaldırırıq, yazırıq, xahiş edirik ki, a bu adamı çağırın deyin ki, hardan bilirdin sən? Bunu günləri eləyib. Kim demişdi bunu sənə? Özü də açıq-açığına Şəmsəddinin adını çəkir ki, orada Şəmsəddin Xanbabayev eləmir. Bunu günləri eləyib. Ay baş prokurorluğun müstəntiqləri. Çağırın bir soruşun da bunu. Niyə soruşmuyor? Bilirsiniz niyə? O qurban danışacağı daxil. O kadar qorxaq adamdır ki, üstünə biraz belə deyək də qışqıran kimi deyəcəkdi ki, məni kim öyrədib? Ha səbəb budur. Səbəb budur. Bu günləri araşdırmalı adamları bəli Fərid müəllim, onlar mətbuat deyildi. Buna indi mən yəni də belə adam olaraq reker jurnalist demək istəmir. Amma faktiki olaraq bütün YouTube-a yayıldı da bu. Yəni o skandalı elədilər bunlar. Özləri də bilirsiniz niyə? Hamı o təxribat haqqında biz 2017-ci ildə məlumat verdik baş prokurorlar ki, ailənin təxribata çəkildilər. Ailənin təxribata çəkildilər. Nə tədbir görüldü? Heç bir tədbir görülmədi. İndi də o adamlar ki danışmalıdır, onları danışdırmırsınız. Mənim bacıma, ailə üzvlərimə bir mənə o qədər təzyiq olmuyor, açığın deyim. Bir mənə o qədər təzyiq olmuyor. Amma əsasən bacım Gülnarəyə, digər qadın ailə üzvlərimə, qardaşıma, onlara olan bu ilkin istintaq zamanı olan şantajlar, böhtanlar, təhdidlər, o adamlara olsaydı çoxdan iş açılmışdı. Mən demirəm, mən onun tərəfdarı deyiləm. O qədər deyirəm, açıqdır ki bu məsələ. A, bütün xaçmaz bilir də, o vaxt polis şöbəsinə istintaq, hansı məmuru çağırmışlar, altın istatmışdı. A, bütün xaçmaz bilir də bunu. Şəkəri qalxmışdı, altın da istatmışdı. Xanbabayın zəngindən sonra buraxılıb. O qədər oğrudurlar da bunlar. Bunlar cinayətkardırlar, bunlar qorxaqdırlar. Başa düşürsünüz, görə bilmirsiniz bunu. İndi mənə təsir edən budur ki, sizə o boyda tapşırıq verilib ki, bu iş açılmalıdır. Yəni, güya siz işi açmaq istəyirsiniz. Gəlib-gəlib, ortaya neyin, hansı hərəkət edirsiniz? Telefona proqram yazır. Uşaq söhbəti deyə bu. Kişi kimi çağırın, deyin ki, telefona al bax. Nə tapacaqsan ki orada? Nə tapacaqsan ki orada? Bax, şəxsi, mən belə, mən də, mənim ailə üzvlərim də, bütün telefonlarımızı verək, açın, baxın. Nə tapacaqsınız ki orada, hə? Nə əldə eləmək istəyirsiniz ki? Əzizlərim, mən çox yormaq istəmirəm sizi. Mən belə deyək, bir üzr istəyirəm. Emosionaldır danışıram. Çünki belə deyək də, demirəm, o bir yaxşı misal deyildir. Nəysə, amma mən istəyirəm bu müraciəti, bu canlı rəyimi paylaşasınız. Ən azından qoy insanlar xəbərdar olsunlar. Mən hazıram hər şeyə. Mən bu işin açılmamağına da hazıram, açılmağına da hazıram. Niyə görə açılmamağına hazıram? Bunu acı təcrübə deyir ki, ola bilər açılmasın. Mənim üçün belə deyək də, tarixdə o qədər şəxsiyyətlər olub ki, onların nə qatillərə tapılıb, nə filan, heç nə. Heç uzağa getməyək. Qarabağda bu qədər şəhidlərimiz oldu. Eləmi? Əvvəlki birinci Qarabağ, hələ mən onu deyiləm, birinci Qarabağ savaşında o Xocalını törətdilər, o qədər şəhidlərimiz oldu. Onları öldürən ermənilər elə bilirsiniz, hamısı cəzasını kəsib, yox. Və yaxud indiki müharibədə 3000-ə yaxın şəhidimiz oldu. O günlərdə bir Maral adında bir snayper idilər, Livanlı ermənilə. O dövlət siyasəti açdılar, buraxdılar. Mən elə bilərəm ki, çünki mən həmişə deyirəm, bu belə şeyləri törədən söhbət mənim anamın qətlindən getmir. Zatən xalqa qənim kəsilən bu belə məmurlar var. Onlar ermənidən pissi. Erməni bizim haşiyədən, məsələ, mövzudan çıxmaq olmasın, erməni bizim, haradasa, baxın, milli kimliyimizi
ayağıda tutmak için bize o düşman lazımdı. Yani biz bize ayrıldan bir düşman. Biz bilirik ki Erməni bizim düşmanımızdı. Uşağımızdan tutmuş kocamıza kadar o terbiyeni, o ideologiyanı aparırıq ki bizim düşmanımız Ermənidir, torpağımızı almışdı, belli oldu, filan oldu, şehitlerdi cemaatimiz. Bunlar niye Ermənidən pisdir? Necə ki Allah Teala kitabında, Quranda münafiqleri kafirlerden daha pis cehennemin en aşağı katına vəd edir. Çünkü kafir zaten bilinir kafirdir, bu budur. Ama münafiq obrazı mümin görünüb iki kafir olanlardır. En tehlikeli olanlardır. Bunlar en tehlikesidir. Xanbabayevin dönemində talan olunmuş Xaçmazın, Xaçmazdan oğurladıqlarını belki Qarabağın yarısını düzeltmək olardı. Ama bugün ona hiç kim eşitləmir. Ancaq korrupsiyaya göre elədiklerine göre o adam ömürlük həbs cəzası almalıdır. Heç kim eşitləmir. İndi baxın, mən demirəm, ilk gündən, bu qətl hadisəsi baş verən ilk gündən demişdik ki, kim olur olsun, qətli törədən, ailə üzvündən tutmuş, qıraq bir adama qədər, kimə qədər, kim istəyirsiniz, yoxlayın, araşdırın. Hamımız gelirik, ifadələrimizi veririk, nə istəyirsiniz, bütün versiyaları biz dinləyirik. Amma nə olar ki, yəni, əsas versiya saymasanız da, axı bu işin içində var da, bunu düşmənçilik elədiyi belə, bu torpağı əlindən almaq istəyir Xanbabayev, başına bu qədər zülümlər gətirir. Mən sizə bir xatırlatma eləyim, o, Mikail Cəbbarov prezident təyin edəndə nazir, sonuncu dəfə iqtisadiyyat nazir təyin edəndə. Orada cənab prezident danışırdı ki, bəzi məmurlar sahibkarların başlarını oyun açırlar. Bu, rəsmən bizdən danışırdı, bax bizdə. Hələ daha indi bizdə sonra bu qətildə baş verdi. Amma bu elədikləri ki, bu, bunları bir dəfə nəzərə alan oldu ay istintaq orqanı. Hə? Yoxsa o dövrdə elə deyirlər axı bizi administrasiyadan bizə icazə vermirlər filan kəsi dindirməyə, feşman kəsi dindirməyə. Niyə? Niyə görə? Akif Mərdanovun rəsmi ərizəsi var idi axı. Ərizə yazıb anamla, birinci mavin oğlu. Bunu belə eləyim, bunu belə eləyim, bunu belə. Baş prokurora yazıb, Rasim Məlikov onu yöneltib, vergidən yoxlama getirir. Marağı var, yoxdur, var. Ortada fark var, ya, dəlil var, sübut var. Hələ belə havadan demirəm bunu. Hə, bu günləri də icra hakimiyyətində təmsil olunan bir-iki nəfərlər var. Onlar da o vaxtı gəlirdilər. Onlar elə belə gəlib gediblər. Məsəl üçün, Bəxtiyar Osmanov. O da Xanbabayevin dəstəsində o vaxtı, o da vaxtı gəlirdi. Yəni, mən onu indi sübut edə bilmirəm. Kamera görüntüsü yox, bir şey yox. O gündə bazarda edilər, ola gəldi. Oranı ölçürdülər, buranı biçirdilər. Bu da getdi. Akif Mərdanovun ərizəsi var. Nazım Ağayevin çıxışları var. Adamın marağı var ya yoxdur. Kitaba görə şey verir, məhkəməyə verir, orada onun adı keçir. Dindirdiyiniz adamların telefonuna belə baxa bilirsiniz. Axırıncı dəfə verirəm bu sualı. Yox, lazım deyil ona görə. Mən yenə xahiş edirəm sizdən. Yekunlaşdırmaq istəyirəm. Çünki bu danışmaqla qutaran məsələ deyil. Mən konkret bir məsələyə görə bugünləri fərə çıxdım, danışdım. Konkret bu bariz nümunədir ona yəni boşuna ümidlənməyin. Biz işi zadı açan deyilik. Amma siz işi açmayacaqsınız. Biz bizi tanıyan adamlar bilirlər ki, biz geri çəkilən adam deyilik. Allah bizim bu nəfəsimizi nə qədər ki özümüzdə saxlayıb, ona qədər də buraşacaq. Eybi yoxdur. Siz açmaq istəməyin. Mən bilmirəm orada hansı dərəcədə buna tormozlama gedirsə. Mən bilmirəm bunu. Mən inanıram ki, düz deyin bu ölkə rəhbərinin, belə deyil, biraz gülməli durum, mən İlham Əliyevdən, cənab prezidentdən xahiş edirəm ki, anamın, bu olmaz ey belə, mən bunu düzgün hesab edəmirəm. Ya, qətl işinə görə ölkə prezidentinə, amma bizi bu vəziyyətə salıbsınız da siz. Mən hər şey üçün durum, bazarda filan şey belə oldu, feşman tutdur, dəqiqədə prezidentin müraciət edirlər. Ama gör ne hədd çatıb ki, biz bir ildi heç kimi heç ne şey eləmirdik, yazmırdıq, şikayet eləmirdik, tələb eləmirdik. Pandemiya, müharibə dediyim saydığım da bu. 11-ci ildə sən gəlirsən, o şeyləri araşdırandan sonra yenidən günlərini çağırıb, burada da rayonda da 4 saat dindirimi olub. Yenə həmin suallar, qapını kim açdı, filan belə oldu, feşman oldu. Bu bir versiyalar səni yoxlayıb, o birləri də yoxladı bir dəfə. Sən 11 ildən sonra yenə həmin şey üstünə gəlirsən.
Ama yaxşı məktub vermişdik baş prokurorun, deyirəm axı köməkçisinə. Nə vaxt gəlib, nə vaxt gedib, adı nədir, familiyası nədir, nə lazımdır da sizə? Heç nə, bir kəlmə deyirlər ki, filan, yox, təsdiqini tapmadı. Biz mübarizəmizi aparacaq. Sizdən də xahişim budur ki, bunu paylaşın. Və mən buradan birinci ilk olaraq, nə qədər belə düzgün olmasa da, amma yenə ümid yeri kimi Allahdan aşağı ölkə prezidentinə müraciət edirəm. Çox xahiş edirəm. Siz Azərbaycan tarixinə ilk dəfə olaraq torpaq almış, torpaqları azad etmiş bir lider kimi düşünsünüz. Bunu hamı bilir. Ermənini cəzalandıran, erməni işğalçısını cəzalandıran, onu torpağından qovan bir sərkərdə kimi. Bizi də canımızı bu qatillərin əlindən qutarın. Biz bu qatillərlə bir rayonda yaşayırıq, cənab prezident. Biz onları hər gün görürük. Onlar öz işlərindədirlər. Və hörmətli Kamran Əliyevə müraciət edirik, ailəmiz adından müraciət edirik, baş prokurora. Biz bilirik ki, siz çox obyektiv insansınız. Və çox ümid edirik ki, yəqin ki, bizim səsimiz sizə çatacaq. Rəsmi müraciət eləyib artıq, o dünənki hadisə ilə bağlı, həm qaynar xəttə zəng olunub, həm sabah teleqram vurulacaq. Çox xahiş edirəm, bu məsələni nəzarətdə saxlayasınız. Və qətli törədən, qətlin üstünün ört-basdır olunması üçün çalışan, qatilləri burada bura gətirib, buradan çıxardan, bütün məsələlər məsələlərlə bağlı, kifayət qədər məlumat var. Bunları obyektiv araşdırılması və qatillərin cəzalarına çatdırılması üçün xahiş edirəm, məsələ nəzarətə götürəsiz. Bizim artıq mən belə deyək, hansı quruma inanım onu bilmirəm. Yəni biz daha doğrusu. Heç bir inam qalmayıb. Çünki yenə təkrar edirəm, 11 ildən sonra 2010-cu ilin sentyabrında baş verən şübhələr yenə qayıdırsa, daha mənim sözüm yoxdur. Amma biz öz mübarizəmizi aparacaq. Bu mübarizədə haqq yolunda bizə yardım edən, kömək olan Allah hər kəsdən razı olsun. Çox təşəkkür edirəm. Çox minnətdarlığımı bildirirəm. Çox sağ olun. Siz də bayram qabağı yordun. Üzürlü sayın. Allah haqlının, haqqın yanında olanların yar və yardımcısı olsun. Gecəniz xeyirə qalsın. Sağ olun.